Dostlar salam, hər vaxtınız xeyirli olsun. Deməli, çox insanlar deyirdilər ki, masonsan, ay nə bilim masonların üzvüdür. İndi gəlmişəm, baxın, Washington'da mason lojasının önündəyəm. Ancaq bunlar qəbul eləmirlər ki, artıq sənin mason olduğunu hamı bilir. Ona görə də buradan dedilər ki, bax, qapılar da bağlıdır, girə bilmirik. Ona görə bilmirəm nə edəcəm mən. Amma başqa bir variant var, Şotlandiya mason lojası var, Fransa mason lojası var. Yəqin onlara indi müraciət eləyəcək. Ona görə deyirdim ki, baxın, bir Azərbaycanlı masonu siz beləliklə itirdiniz. Yəni mason lojasında Azərbaycanı təmsil eləyirdik, buna imkan vermədiniz. Bir ilahiyyatçı olaraq bununla əlimdən gələmi eləyirdik. Ancaq bunu da hər yerdə yayaraq masonların gözündən düşməyimizə səbəb oldu. Yəni sizin dediyiniz masonluq budursa, buyurun. Da sizə başqa nə deyim? Sağ olun, inşallah görüşərik.